Bugün Bakının mərkəzində Qış Bulvarı salınacaq ərazidə Şəmsi Bədəlbəyli 20 ünvanında söküntü aparan məsul şəxslərlə həmin binanın 7-ci mənzilində yaşayan vətəndaş Rəfiqə Ağayeva və onun oğlu Mehman arasında münaqişə yaranıb. Evlərinin sökülməməsi barədə əllərində məhkəmə qərarı olan sakinlər mənzildə olmadığı vaxt evin damını sürülüb. Hadisədən xəbər tutan vətəndaşlar söküntünün qanunsuz aparıldığını iddia edərək onun dayandırılmasını istəyiblər. Mübahisə yaranıb. Mehman Ağayev fəhlələrin şəklini çəkmək istəyəndə onlardan biri gəncin üzünə baş zərbəsi endirib. Zərbənin ağırlığından gəncin burnu sınıb. İşləyən fəhlələr dayanmışdılar. Onlara yaxınlaşdıq və öz etirazımızı bildirdik ki, biz alqı-satqıya getmədən bizim binamızın damında dəli açıblar və oradan müdaxilə eləmək istəyirlər evə. Oradakı adam dedi ki, o fəhlələrin böyüyü mənəm, mən onlara bu göstərişi vermişəm. Mən ona dedim ki, onda mən sizə müsait fotoğrafını çəkəcəm və polisə müraciət edəcəm. O da dedi ki, sən bunu edə bilməzsən, sən buna gücün çatmaz. Mən də fotoaparatı götürüb şəkli çəkmək istəyəndə o mənə zərbə indirdi burnuma. Başı ilə vurdu, həm burnumun üstündən, həm də burnumun içindən qanaxmağa başladı. Və sonra da hadisə yerindən uzaqlaşdı. Mən onun şəklini çəkə bildim, sadəcə arxadan çəkə bildim. Çünki tez şəkildə hadisə yerindən uzaqlaşdı. Vəziyyət bu şəkildə oldu. İndi biz təcə yardıma gəlmişik. Məli məhkəməyə vermişəm təzəli ilə ki, mən evin sökülməyinə razı deyiləm. Bizim Fuad Ağayevdir vəkilimiz. Artıq verilib. Ancaq başqa bir məhkəməmiz var idi. Ayın 4 apreldə olmalı idi. Kvadratura ilə əlaqədən. Yəni ki, məndə orada 2 mərtəbəli binadır. Bunlar mənə 43 kvadrat metr, bir mərtəbəni heç yazmıyorlar. Mərtəbədə heç nə mətbəğimi yazıblar, nə bilir. 4 apreldə Ali məhkəmədə bizim məhkəməmiz olmalı. Bu, belə bir işə düşdü səhər sanki.